Ayağı, ayağı, ay bəxtu da çünki. Ay bəxtu, sən bədən mən göndərib bura. Ay mənim burada nə işim var? Kafirlər olan yerə. Ay mən molla adam gəlmişəm burada. Ay mənim orada adamlar var, gedib namaz oxuyasıyam. Nə bilim, yas yerinə gedəsiyam. Ay bəxtu da sən mənim burada nə işim var? Sən dədən mənə xahiş elə də. Mənim burada nə işim var idi ki? Ay bəxtu da sən ki, ay ged, cəmaatdan öyrən, möminlərdən soruş. Normal adamlarla gəz. Bu araqdan sənə xeyir yoxdur. Bəs suda sənki. Molla mə. Sən şey. Havada yol məndən ötür durub avracam. Bir tane şeytan deyir ki. Ay oğul, ay oğul şeytana uyma. Baş şeytana uymasan, şeytana uyma. Yenə də deyirəm, normal adamlarla gəz, institutda oxuyanlarla gəz, işləyənlərlə fırlan, get bir iş tap. Bununla iş olan şey deyil. Bəs su sənki. Amma onlara qoy sözümü deyində, ha, ha, bir tənə şeytandır. Ha. Çıxart mollaya, amma apıl be. Ha, oğul, şeytana hərdən bir uymaq lazımdır.